Ben onu diyebilirim ki, çox yerləri gəzmişəm, çox yerləri. Aha. Özü də danışanda səsim 10 kilometr sağa sola gedir. Mən belə anar həkim kimi həkim görməmişdim. Maşallah. 15 dəqiqənin içində bütün ağrılarım ləğv oldu. Maşallah olsun. Maşallah. Bütün ağrılarım ləğv oldu. Ay sizin şey. Bəli, dayı bizə göbək ətrafı ağrılar, kök şikayətinə müraciət eləyib. Ölürdüm, ölürdüm, çöpdən ölürdüm. Doktor, çöpdən ölürdüm. 15 gündə ölürəm, 20 gündə ölürəm, çöpdən ölürdüm. Dayı öncə bir müalicə təyin elədi, yüngülləşmə olub, indi kolonoskopiya eləyirik. Sizin o doktor, icazə verməndə bildirəcəm. Danış, maşallah. Sizin o 2 dənə dərman yazmışsınız. 2 dərman yazdınız mənə. Allah. 3 gündə. Deməli, xəstəliyim həqiqdir. Ay maşallah. Möpüm, o balaca dərmanlar yazmışdı başqa həkimlər mənə. Daha həkimlərin adını da deyə bilərəm. Demə. Mən yoxa 70 yaşım tam oldu. Allah ömür versin. Onu tulladım ona, o 2 dənə dərman yazmışlar. 2 gündə o məni elə bil ki 90-95% gətirdilər. Maşallah olsun, maşallah. Və 3 gün idi, 4 gün idi yatmırdım. Vecə Allahdan mənə söylüyor. Elə yatmışam, elə bir cənnətdə olmuşam. Ay maşallah. Demək ki, ağrıyanda da düzgün mütəxəssis, ünvana düşmək lazımdır. Bax, ilk yanaşma olaraq bizdə bağırsaqda patologiya düşündük, ona uyğun müalicə vermişəm. Şükür, effekti də deyirsiniz. Kolonoskopik müayinədir, tam ağrısız, narkozsuz aparıb. Burada qəribə bir şeyə rastlaşdıq. Yəni, burada bilmirik, bu yeyilmiş qidanın tumudur, yoxsa hər hansı bir parazitdir, belə qara şəkilli. Bundan biopsi də götürdüm. Tam dəqiqləşdirərək. Bağırsaq divarını yapışıb. Bu bəzən bağırsağın funksiyasını poza bilir. Şükürlər olsun. Ağır patologiya tapmadıq. Şiş yoxdur. Özüm də həkiməm. Ay maşallah. 10 dəqiqədir burada, 10 dəqiqədir baba buralarım var idi. Aha. Elə bir buralarımı dartırdım. Sağlı solu. Bu çünki kör bağırsağa kimi baxdım. O həmin nahiyədə kör bağırsaqdır. Şükürlər olsun ki, solda dalaq əyirliyi, buradan keçəndə hissiyat oldu, bir də burada hiss elədim. İki əyirlikdə biz onu hiss elədik. Şükür. Boşum heç nə yoxdur, ha? Ciddi bir şeyin yox. Çox sağ olun. Müalicəni davam eləyərik. Bundan da bu xəstəlikdən qurtular. Allah kömək olsun. Allah şəfanı versin. HCC Clinical Hospital. Sağlamlığınızı bizə etibar edin.